Kəlbəcər istiqamətində texnikalarımız atəşə tutuldu. Noyabrın 9 Ermənistan Silahlı Qüvvələrinin bölmələrə Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətindəki mövqelərinə yol çəkən mühəndis texnikalarını atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib, bölmələrimiz tərəfindən dərhal adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun şəxsiyyət arasında itki yoxdur, əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.